Az sen bana ev demiştin. Mən o evi ucu vermişəm ayı 30 minə. O ikinci evdə də ki özüm qalıram. Uşaqlarımla özüm qalıram. Gene boş olsaydı verərdim sənə. Nə fərqi var? Sən verəcən, o birisi verəcək pulu. Fərqi yoxdur. Nə ağarsız ben, ne eləyirsiz, ne iş görürsüz, ne yiyirsiz, ne içirsiz. Az eşitmisən mi Rəqsanədə produkt paylayırdın ha? Cahamat gedir götürür. Mən de iki dəfə yazdım. Mal dolu dolu karıfkaları göndərdi. İnan içində olmayan bir şey yoxdur. Az bilirəm sənin də vəziyyətin yaxşı deyil. Niyə yazmırsan ki sənə də bir gətirsinlər. 3-3 dəfə götürdün ha? Allah yetirib dana müftə puldu. Başından tökülür pulu, bilmir hara xaçdasın. İstifadə eləyəmirsən sən de, deyən sənə də gətirsinlər. İçində de ki, hər şey var. Mən iki dənə karıpka gətirib veriblər mənə. Mən yazıram, gətirib verirlər. Müftə produktu dana nə ziyanı var ki? Deyir, sənə də gətirsinlər. Az narahat olmuyor, çəkiliş zat da heç ne eləmir. Yani bilirəm, sən utanansan, səndə o üz yoxdur. Amma yaz yine yaz gətirsin. İnanırsan iki dəfə mənə gətiriblər. İnanırsan az produktudana qapımın ağzında gətirib verirlər, gedirlər müftəddana. Düz deyim, mənim ehtiyacım yoxdur. O qədər də özüm bilirsən, mən əlacsız deyiləm. Amma intihası ki, müftəddana Allah yetiribdir. Nə ziyanı var? Gətizdirirəm, yaz sağa da gətirsinlər.